Zülmə əyilməyən başı nizədə gəzdirər fələk. Əyalını əsir edib, qatara düzdürər fələk. Deyirsən fitnədir, buna uymaq yaxşı bir şeydir, ruhanini təhqir eləməzlər. Ruhani haqqında ağır söz deməzlər. Əgər tənqid eləmək istəyirsənsə, özün də əsasın varsa, deyərsən, mən bu işlərə əsasən, məsəlisin, bu işlə barışmıram, bu normaldır. Amma hansısa bir ruhanini, neçə illər əziyyəti, əməyi olan bir insanı. Bugün görürsən ki, bir dəstə mömin bu sözü deyir, bir dəstə mömin o sözü deyir, onu təhqir eləyir, bu bunu təhqir eləyir. Bunlar başa düşmürlər ki, kənardan verilən fətvanın oyununa gedirlər bu insanlar. Və Nur surəsinin 19-cu ayəsində Allah mütəal deyir ki, İnnəl-ləzinə yuhibbunə əntəşi əl-fahişətü fil-ləzinə amənu. O kəslər ki, sevinirlər iman əhlinin haqqında gəzən pis şayələrə, diqqət edin, o kəs ki, sevinir, bir möminin haqqında pis şayə yayıldı. Hər hansı adam ki, buna sevinir, Allah vədə verir. Deyir ki, ləhum əzabun əlim, onun üçün ağrıdıcı əzab var. Harada? Fid dünya və ahirət, dünyada və ahirətdə. Hətta dünyada. Hələ iman əhlindən gedir söhbət, hələ ruhanidən getmir, ha, gör, ruhani əziyyət var bu aləmdə. Nə qədər əziyyət çəkib, təbliğ eləyib. Bu məsələlərə diqqət eləmək lazımdır. Buna uymamaq lazımdır. Möminlər, müsəlmanlar, bunların vəhdət tapmağına mani olanlar var. İnsan bilmədən, etmədən hər sözü danışmaz, hər sözü dəstəkləməz. Hələ mən heç təhqirdən danışmıram. Axı, yəni bu gedişlə hara gedəcək bu işlər? Axı, Peyğəmbərimiz deyir, mənim gözüm yatır, qəlbim oyaqdır. Mənə yatan vaxtı da şeytan müdaxilə eləyə bilməz. Biz ki, oyaqıq, heç olmasa, ayıq olanda qoymayaq şeytan bizə müdaxilə eləsində. Qəlbi yatanda şeytan ona müdaxilə eləyər, qəflətdə olanda. Peyğəmbərimiz yatanda da qəlbi qəflətdə olmayıb. Bizi üçün nümunədir, nümunədir Peyğəmbərimiz. Heç olmasa biz oyaq olanda qəlbimiz ayıq olsun. Bu cür məsələlərə biz gedməyək. O şü qaldı ruhaninin, təbii ki, ruhani sifarişlə söz deməməlidir. Əgər bir ruhani sifarişlə söz deyirsə, Şürek Qazıdan heç fərqi yoxdur onun. Amma ruhani neyər? Öz fikrin deyər. Öz fikrin deyər. Mümkündür fikrində səhv olsun, ola bilər. Amma öz fikrin deyər. Və hər hansı bir ruhani ki, sifarişlə söz deyən ruhaninin yanında duyanırsa, o da heç Şürek Qazıdan bir fərqi yoxdur. Əgər əlündə salsın ola ki, kimsə sifarişlə söz deyirsə, bu qədər zamanın günahına girməyək, bu qədər Allahsız danışmayaq bir sözlə. Və harada belə bir məsələlərlə rastlaşsaq, ən azından qabağını alaq. Allah bu işdə hamımıza kömək olsun inşallah.